Qaxda avtomobil idarə etmədən çıxaraq həyətə girib. O, Xarizm bölgə müxbiri xəbər verir ki, bugün axşam saatlarında şəhərin Heydər Əliyev prospekti ilə hərəkət edən minik avtomobili idarə etmədən çıxaraq sakinlərdən birinin həyət qapısına çırpılıb. Nəticədə həyət qapısı yararsız vəziyyətə düşüb. Avtomobildə olan bir nəfər sərnişin, 17 yaşlı Sumqayıt şəhər sakini Nicat Rəsulov Qax rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada ilkin tibbi yardım göstərilən Rəsulov xəsarəti yüngül olduğundan evə buraxılıb. Faktla bağlı araşdırma aparılır.